Əziz Azərbaycanlılar, dəyərli soydaşlarım, mən bütün sağlam insanlarınızın Heydər Əliyev Fondunun vitse-prezidenti, çox hörmətli Leyla xanım Əliyevanın təşəbbüsünə, çağrışına, dəstək olaraq qan bankına gəlməyi və xəstə insanlarımıza dəstək olmaq üçün könüllü donorluğa dəvət edirəm. Bizim ildə bir dəfə, iki dəfə qan verməyimiz bizim sağlamlığımız üçün sağlam insanların heç bir təhlükə törətmir. Tam əksinə, bunun müsbət tərəfləri daha çoxdur. Amma heç bir zaman unutmayaq ki, hər birimizin könüllü donor olaraq verdiyimiz qanla biz ən azı bir nəfərin həyatını xilas etmiş oluruq. Və biz minlərə, on minlərə çevirilərksə könüllü donorlar olaraq, və mən düşünürəm ki, cəmiyyətimizdə on minlərlə insana yardım etmiş oluruq. Minlərlə insana yardım etmiş oluruq. Bu isə hər birimizin bir vətəndaşlıq borcudur. O yüzdən sağlam insanlarınız qan bankına gəlin. Burada peşəkar heyət var, yüksək səviyyədə heyət var və qan verin, insan həyatını xilas edin. Unutmayaq ki, bu insanlarımız bizim əzizlərimizdir, bizim soydaşlarımızdır.